Xanım, bir də özünüzü təqdim edərdiniz. Bətər rayonu Tikilər kəndindənəm. Rüstəmova Lamiyə Məhəmməd qızı. Probleminiz nəyə bağlı var? Problemim odur ki, 5 aydır şamı vermirlər qardaş. Döyürlər, təhqir edirlər, gedirəm istəməyə. Küçə sözü deyirlər. Kim deyir? Buna bağlı kiməsə müraciət etmişsiniz, etməmişsiniz? Polis şöbəsinə də müraciət etmişəm, məhkəməli yerə müraciət etmişəm. Baxırlar, demirəm baxırlar qardaş, saymırlar, gəlmirlər danışaqlar. Uçaqlarında gəlmirlər, saymırlar. Polisdən də məlumat verirlər, siz yaxşı müraciət etmişsiniz? Polisdən məlumat verirlər ki, məhkəməlik baxsın, onun üstünə yıxıb onun üstünə. Bax, 5 ayda eləm yesirəm, yetim qız, qalmış çöllərdə. Uşağınızın neçə yaşı var bacı? Çə keçir, 9 yaşındır. 9 yaşındır. Bəli. Arada zəng eləmişdi qardaş, ayana gəl mənə apar. Deyirəm gəllən məni döyürlər, söyürlər. Ayana məni döyürlər, nədər gəlim sən aparım? Kim döyür bacısı? Qaynatam Kiniz, Qanov Kiniyaz, onun yoldaşı Meyfarə. Məni döyürlər, nədir? Məni döyürlər. Bundan bağlı kimə müraciət, kimə kömək istəyirsiniz? Mərhəban Əliyevadan, İlham Əliyevdən, nə olar, yazıqlarıyam, kömək eləsinlər mənə. Oldu, çox sağ olun bacım. Bununla bağlı biz çalışdığımız yerə qədər aidiyyəti qurumlara müraciət edib, çalışdığımız yerə qədər sizin uşağınızı təmin edin. Elə bir yazığınızam, elə bir bacınızam, kömək eləsin. Allah nə dəli döyürəm, nə şey döyürəm, nə namussuzla qeyrəsiz döyürəm. Bəyənməməz deyirədi, get duydu küçə qadınla. Aydındır.